Herkese salam, değerli izleyiciler. Yeniden ben Reşat. Sizinle yeni çekiliş yerimi gösteren bu dəqiqə. Değerli izleyiciler, çekiliş aparacağım yer terk edilmiş bir ərazidədir. Və qeyd eləmək istəyirəm ki, bu ərazidə 3 terk edilmiş obyekt var və onlardan birine daxil olacağım. Qıraqdan isə əgər lazım olursa biriləri çəkəcəm. Değerli izleyiciler, bunu da qeyd eləmək istəyirəm ki, xırda qar da yağır. Hava biraz yox, daha doğrusu çox soyuqdur. İlerlemeye devam. Karşınızda gördüğünüz bu obyekt, yeni de bundan əvvəl bunu da deyim ki, çəkiş yerlərini məxfi saxlayacağım ki, məndən əlavə kimsə gəlib buranı çəkə bilməsin. Çünki həm təhlükəli, həm də icazə almaq lazım. Wow. Değerli izleyiciler, yavaş yavaş yakınlaşırım. Kimse var burada? Gördüğünüz bu kilise biraz. Kilise vaxtıyken fəaliyyət göstərilməyəcə yararsız haldadır. Değerli izleyiciler, en əsas məlumatı sizə bildirim. Bu yeri mənə izləyicim tərəfindən deyilib. İzləyicimin dediyinə əsasən içərdən, daha doğrusu buralara yaxın yaşadığı üçün bu tərəflərdən qəribə qışqırıq səsləri gəlir. Kimsə var burada? Səs gəlir. Bu qışqırıq səslərini aydınlaşdırmaq üçün, burada olanları aydınlaşdırmaq üçün çəkiliş aparıram. Kimsə var burada? Kimsə görüb bildirdi. İnsana oxşayan nəsə var idi, amma bilmədim dəqiq nə idi. İçəriyə daxil olacağım. Burada kimsə var? Bu sefer fanarla çekiş yaparım əziz dostlar. Gece görüntüsündən çıxartmışam. Wow. Kimse var burada? Əziz və dəyərli izləyicilər. Bayaq kimsə pəncərədən içərdən gördüm. Neydi? Bu neydi? Göz var idi. Kimse var burada? O da bile her hansı bir çölden neyse olsun, o kameranın ışığı düşsün ya da fanarın ışığı düşsün, ekserlettirsin. Korku biraz basır, ne yalan diyeyim. Değerli izleyiciler, çekilişimiz devam ediyor. Wow. Dağıtılıp tökülüp buralar atılmış. Dördüncü dəqiqəyə yaxın çəkilişimiz devam ediyor. Değerli izleyiciler. Gel bakalım. Kimse var burada? Nerede belası var? İlerlemeye devam. Edelim ki ev tahtadandır. Aşağıya düşmeye başlıyor. Bayaq gözümə dəyən mən beynimi qurdaladım. Ne olduğunu bilmirəm. Çəkilişdən sonra video rolikin sertifikasında baxacağım. Wow. Böyle bir televizorda var. Ne vaxtdan var. İşləməz edək.
Değerli izleyiciler, kanala abone olun. Rəylərinizi videonun altında. Ben buradan çıxaram. Etrafına yeniden bakacağım. Burada 3 tane mekan var. Burada da yakınlaşım. Burada neyse söyleyeyim. Yağacak da sonra. Tek yağır. Kimse var burada. Çekiliş esnasında her hansı bir şey baş verərsə, gözümdən qaçarsa, onu rey şeklinde videonun altında koyacağım. Böyle. Değerli izleyiciler, çekilişi 8 dəqiqə ərzində çəkəcəm. Ərazi balaca olduğundan və ətrafda olan obyektlərin balaca olduğundan çox da uzun çəkməyəcəm. Yavaş yavaş yağıntının səviyyəsi artır. Ben bu yerlərə risk edib gəlirəmsə, siz də bu videomu değerlendirip ona qiymət verəsiniz. Ben de bundan motivasiya kazanıp sizin için yeni çekiliş yerlerine karşımda olun. Wow. Yani buralarda ne kadar yaşayırlar, bana çok merak ettim. İzleyici tarafından verilen bir mekandı. Sağ olsun ama buralarda yaşamak biraz korkulu. Yani tehlikeli olabilir. Wow. Durun beni bak şu keçirdiğim için. Benim var mı? Wow. Değerli dostlar. Pencereden içerisini gösterdim. Şimdi ise ilerlemeye devam. Bundan evvelki videorolikleri izleyin. O da terk edilmiş bir yerlerde. Taptığım yerlerden çekilişti. Yağıntı başladı ve biraz gözleyip çekilişe devam edeceğim. Değerli izleyiciler, yağıntı kestikten sonra yeniden ben yoluma devam ediyorum ve sonda bunu demək istəyirəm ki, kanala abone olun. Rəylərinizi videonun altında bildirin.